prinsipiyel insan olduğunu, o korkmaz olduğunu, cesur olduğunu, cesur hareketleriyle benim yadımda kalıbdı. Ben onu özür tanımışam, özür görürüm. İnşallah Allah onun kapısını açar. İnşallah o öz azadlığına, öz ailesine boğuşar. Əziz Orucova azadlıq arzu edirə. Onun həbsinin siyasi sifariş olduğu hiss olunur. Bu sözləri Kanal 13 Nefrində çıxışı zaman Ovqat.com saytının baş redaktoru Heydər Oğuz söylüyüb. Əziz bəy yaddaşımda cəsurluğu ilə qalıb. Xatırlayıram ki, Naxçıvan problemini işıqlandırdığı üçün dəfələrlə hədələrə məruz qalmışdı. Amma əqidəsindən dönməmişdi deyə. O əlavə edib. Mən təri başlayan, yəni müsahibəyə başlamamışdan əvvəl Əziz bəyə qapını açıq olsun deyirəm, ona azadlıq arzulayıram. Amin. İnsanın ən böyük neyməti azadlığıdır. İnsan oğlu azad olarkən insandır. Azad olmasa, azadlığı məhdudlaşdırılarsa, o çox böyük bir keyfiyyətini itirmiş olur. Ona görə də mən ilk növbədə Əziz bəyə azadlığa qoşmasını arzulayıram. Biz Əziz bəy ilə çox əməkdaşlıq da eləmişik, bir yerdə Naxçıvan məsələlərini işıqlandırmışıq. Və Əziz bəyin nə qədər prinsipiyal insan olduğunu, o qorxmaz olduğunu, cəsur olduğunu, cəsur hərəkətləri ilə mənim yadımda qalıbdı. Mən onu özür tanımışam, özür görürüm. İnşallah Allah onun qapısını açar. İnşallah o öz azadlığına, öz ailəsinə qoşar. Bizim də biz bir yerdə fəaliyyət göstərərkən, o Naxçıvan məsələləri çıxılandırarkən o dəfələrlə təhdidlərə də məruz qalmışdı. Mən onun həbs olunduğunu görən işdən də ağlıma o şeylər gəldi. İnşallah o hüquq öz sözünü deyər, ədalət öz sözünü deyər. Əziz bəy ədalətli mahkum olunaraq azadlığa çıxar. Çünki mən Əziz bəyin o cür o hansısa bir cinayət işlədiyinə inanmıram. Biz onu haqqında verilən o məlumatlar da cinayət tərkibi təşkil eləmir. Adam torpaq alıb, nəsə yer dikibdir. Burada mübahisə yarana bilər. Bu bir mümkün işdir. Amma onu niyə cinayət məcəlləsinə görə mühakimə edirlər? Təbii ki, burada bir siyasi sifarişin olduğu hiss olunur.